Dünən gecə gec saatlarda və bugün səhər tezdən mənim göstərişimlə Amerika Birləşmiş Ştatlarının silahlı qüvvələri Venezuela paytaxtında qeyri-adi hərbi əməliyyat həyata keçirdi. Möhtəşəm hücumu həyata keçirmək üçün Amerika Birləşmiş Ştatlarının hava, quru və dəniz gücündən ibarət əzici hərbi qüdrəti istifadə olundu və bu, insanların 2-ci Dünya müharibəsindən bəri görmədiyi bir hücum idi. Bu əməliyyat Karakasın mərkəzində yerləşən ağır şəkildə möhkəmləndirilmiş hərbi qalaya qarşı həyata keçirildi. Qanundan kənar diktator Nicolas Maduro'nun ədalət qarşısına çıxarılmasını təmin edəcəyik. Bu, Amerika Birləşmiş Ştatlarının tarixində hərbi gücün və peşəkarlığın ən heyrətamiz, ən effektiv və ən güclü nümayişlərindən biri idi. Bunu düşünsəniz, başqa uğurlu əməliyyatlar da olub. Süleymaniyə hücum, Əl-Bağdadiyə hücum və yaxınlarda Midnight Hammer adlı əməliyyat çərçivəsində İranın nüvə obyektlərinin məhv edilməsi, hamısı qüsursuz icra olunub. Dünyada heç bir ölkə Amerika Birləşmiş Ştatlarının nail olduğu nəticəni əldə edə bilməzdi. Açığı, çox qısa müddət ərzində bunu bacara bilməzdi. ABŞ hərbçiləri hüquq mühafizə orqanlarımızla birlikdə çalışaraq gecə yarısı Maduronu uğurla ələ keçirdikdən sonra Venezuela ordusunun bütün hərbi imkanları tamamilə fəaliyyətsiz hala salındı. Hər yer qaranlıq idi. Bizim malik olduğumuz müəyyən xüsusi bacarıqlar sayəsində Karakasın işıqları əsasən söndürülmüşdü. Qaranlıq idi və ölümcül idi.